Hörmətli Mehriban xanım, sizi ad gününüz münasibətilə İsmaylıdan təbrik edirik. Уважаемая Mehriban xanım, поздравляем вас с днём рождения из Исмайлы. Да благословит вас Господь. Уважаемая Mehriban xanım, поздравляем вас с днём рождения из Исмаилы. Hörmətli Mehriban xanım, işmuna əmüqlər ruz işmuna əismörlü təbrik suqdan. Hörmətli Mehriban xanım, iş deyil, hey, yeksinə İsmail rayonu zaq təbrik suqdan. Pır bir hörmət Mehriban xanım, əmci İsmailiyə rojbuna və pirozlikin. Hörmətli Mehriban xanım və ad günü münasibəti ilə İsmaili ki, onu təbrik deyilir. Hörmətli Mehriban xanım, rajdən işmura İsmailiyə təbrik suqdanım. Saygıdəyər Mehriban xanım, Aksakalı emekli komutan olarak İsmail'de yaşayan Aksakalı Türkler adından doğum gününüzü kutluyoruz.